Salam olsun sizlərə, əziz və hörmətli bacı və qardaşlarımız, xoş gəldiniz hər birinizə. Bizi. Bizim bəhslərimiz əsasən bilirsiz, iki cərəyan, həq və batil cərəyanını tanımaq və tanıtdırmaq üzərində qurulub. Bu bəhslərin fonunda bir yeni bir məsələ ki, çox mühümdür, onu istərdik sizin nəzərinizə çatdıraq. Bilirsiz, dəfələrlə bəyan etmişik ki, batil cəbhəsi şeytan zərəyanıdır. Şeytan da öz nümayəndələrinə, batil cəbhəsinin və zərəyanının nümayəndələrinə bir xasiyyət həmişə e, belə deyir. Şeytan gəlib öz səni fitratən sevdiyin Allah'ından sevdiklərindən elə-belə ayırmaz. Birbaşa gəlib sənə deməz ki, əsələn Allah pisdir. Astagfurullah. Belə deməz. Yavaş-yavaş sevdiyin başqa şeylərlə, sənin xəyallarında təsir qoyar, səni xəyallandırar və səni aldadar. İndi əziz dostlar, mühem bir məsələ var. Dəfələrlə qeyd etmişik ki, sionizm şeytanı bunlar boğulan kəssaman çöpündən də yapışar fəlsəfəsi ilə bu gün onların maşası və saman çöpü təəssüf ki, Türkiyədə, Türkiyə hökuməti və Turanizə itimai və yəni, Turan layihəsi ilə məntəqə xalqlarının Şiə müqavimətindən əhləbeytin həqiqi qatından çıxarcı mərkəzi İran İslam Cumhuriyyəti və ondan sonra ona bağlı müqavimət qollarıdır. Bundan ayırmaq üçün məntəqə xalqlarını müqavimətə şərh göstərmək və özlərinə çəkmək üçün Turan layihəsindən istifadə edirlər. Bu hücumlardan biri də, əziz dostlar, təqribən yanvarın 24-ü və ya 25-i Amerikada, Amerikada Florida, görəsə səhv eləməsəm, ya Colorado, bəli Colorado ştatında, eee, Denver səhv eləməmişəm, şəhərində təsdiqlənmiş və e, məxusən pan türk meylli olan Əli Kərimli və digərlərinin digər özünü müxalifət kimi göstərən Haqq və Ədalət partiyası tərəfindən yaranan və təsis olunan Dünya Talışları Ziyalıları Birliyi qurumudur. Deməli bu qurumu yaradırlar. Dünya Talışları Ziyalıları Birliyi. Mən çox həssas oldum. Bildim ki bu mətn ölə belə deyil. Girdim YouTube-da da baxdım. Turan layihətinin davamı bizim əziz talışlarımız üzərində aparılır. Amma bayaq da qeyd etdik. Dəfələrlə demişik. Şeytan zərəyanı unutmayın. Bir başa gəlib sənə deməz ki, sənin sevdiyin pisdir. Səni sevdiyinə qarşı özündə gərək inancı yaradaq. Bir proseslər qabağa aparıb özün bala-bala deyəsən ki, o pisdir, əziz dostlar. Necə ki, məsələn, Mr. Henfer gedin onun xatirələrində oxuyun, Mr. Henfer Vəhabları nə zaman yarattdı? Muhammad ibn Abdul Vəhab. Yavaş-yavaş, Mr. Henfer deyir ki, məsələn, yavaş-yavaş girdim bunun. Belə deyə ağılma zehninə taş şarabacan apardım bunu. İndi əziz dostlar, bu Talış ziyalıları birliyi qurumu yaradıb. Deməli bunu yaradan müəssislər kimlərdir? Yusuf Sərdarzadə var, odur. Və Seyran Rəfiyev. Çibuş Seyran Rəfiyev də Haqq və Adalet partiyasının e, belə deyə məclis, hal məclisinin üzvüdür. Və bu həmin Seyran Rəfiyev bu qurumun başçısı seçiblər. Mən orada baxdım şəkillərinə bildim bu Turan layihələrinin bir hissəsidir. Bizlər əvvəl dəfələrlə demişik, yenə qeyd edirik. İsrailin pərdələmə planı necə edir? Birbaşa etmir bunu. Qardaş tərəfdən gəlir. Dırnaq arası qardaş türk. Pan türk tərəfdən gəlir. Milləti belə xəyallandırır. İndi Talış qurumu yaradılar. Talış Ziyarları Birliyi. Bilirsiniz də biz bəzi ev verilişlərdə bəyan etmişik. Əksər dünya müxalifətlərinə inanmayın. Hakimiyyətdən 2 çöncə yuxarıdılar. Eee, bizim müxalifət barəsində də bəzi çıxışlarımız olacaq. Əli Kərimli filan onların bəzi çıxışlarını izləmişəm. Sizlər də görərsiz. Bunlar o kəslər, o müxalifətlərdi ki, Avropanın 212 əsrdə məxsusən imtahan etdiyi, sınadığı liberal Amerika dem demokratiyası və liberalizmini və indiki onlar sınayıblar, çorpeşman qayıtmaq istəyirlər. Avropada ümumi şəkildə doğulan uşaqların, bu demokratiyanın nəticəsində doğulan uşaqların 50-60 faizi zinadan doğulub, qeyri-qanuni doğulub. Bu müxalifətçilər Orda sınanmış, nəticə verməmiş, onları başına gözünə döyüdürən bu demokratiya prosesini indi gətiriblər. Azərbaycanda məxsusən də məxfusi həssas olan yerdə Talış qardaşlarımızın içərisində yeritmək istirlər ki, maddələrindən biri də budur. Demək aziz dostlar, Talış ziyalıları birliyi qurumuçu var. Bunların 19 səhifələmirəmsə maddəsi var idi ki, saydı mən baxdığım verilişdə. Mən bunların hamısını qeyd etmişəm. Məsələn, Talış dili və tədqiq aparmaq bu barədə tədqiqatlar, tədris etmək, dil barəsində məktəblərin açılması, təşkil olunması. Sonra ə, Talış ədəbiyyatı, ədəbi dilinin təşkili, şəkillənməsi, qurulması. Sonra Talış məhəiyyəti, nağıllar, musiqi, öz fəaliyyət dairəklərinin olması və bundan da daha çox Deməli, bu qurumun Taliş adı ilə nədir? Azərbaycan da və Azərbaycanın xaricində demokratik quruluş istiqamətində siyasi və ictimai proseslərdə iştirakdır. Əziz dostlarım, burada bir neçə nöqtə var, diqqəti cəlb edir. Onu sizin xidmətinizə çatdırın. Bu mən indi hamısını saymadım. Mətbəxdən tutun, nə bilim, hamsı var da, turizm, mədəniyyət, Talış mədəniyyəti və turizmdə var. Mühüm olan nöqtələr burda budur, bu qurumla bağlı. Bunlar ki, bu qədər işləri var, fəaliyyət çərçivələrini təyin ediblər, gündəlik fəaliyyət çərçivələrini və 19 maddədən ibarətdir. Diqqəti cəlb edən nöqtə burdadır ki, bunların içərisində heç bir yerdə Talışın məzəhəbi nədir? Talışın ə e, dini nədir? Əksərən e, Talış xalqımız hansı məzhəbdədir? Bu barədə söz açmırlar. Niyə görə, əziz dostlar, iki səbəb var. Mən bunu qeyd eləyim sizin xidmətinizə. Əvvələn siz bilirsiniz ki, bizim Talış zonamız, bizim Talış zonamız əksərən Şii məzhəblidir. Çərlərində az da olsa Sünni məzhəbləri var. Zəa sıraf falan tələb elədi. Sünnilər, sünni qardaşlarımız da var ki, Şiələrlə yaxşı keçinir. Amma Şiə məzhəbliyi, bilirsiniz də, bu günləri bunların Əhləbeytin həqiqi ocağı olan Şiə məzhəbi ilə mübarizəsi var. Siyonistlər, bu yahudilər Xeybərdən aldıqları yaraçı Əl-Ələssəmlərin atasını otvurdu. Əl-Şiələri ilə bunların düşmənçiliyi var və İranla düşmənçilikləri var. İran da niyə, məxsusən bugünkü İran. Çünki bugünkü İran 43 ildir. Bu arada sizləri təbrik edirik. İslam İnqilabının 43-cü il dönümü oldu bu gün. Bunların düşmənçiliyi ikiqatdır İranla. Biraz milli tərəfdən var idi, amma əsasən bu günləri yadınızda varsa Zuhur barəsində hədislərdə də İran və Əs-Rə Zuhura yaxın dəfələrlə sənədlə hədislərlə qeyd etmişik İran İslam Cumhuriyyəti Zuhurun zaminasını yaradan mərkəz yerdi. Sizə təəccüblü gəlmirmi ki, Azərbaycan ki, informasiya blokadasında qalıb. Bütün media vasitələri səhərdən axşama qədər sırf İranı vururlar. Biraz təəccüb etmirsiz bunu? İndi diqqət eləyin, Talış həm İranın davamı olaraq, İranla həmsərhəd bölgə olması baxımından həssasdır, həm də İran Şii əlili nənğarışı görürsüz. İranda Azərbaycanda gedən təbliğlər bəzi ruhani görünənlərimizin Əliyə, Şiə görünənlərimizin Əliyə necə təqdim edirlər? İran əslən Şiə Əliyin bəzi yerdə özlərinə sərf edəndə deyirlər ki, Şiə Əliyin İranla nə daxili var. Bəzi yerlərdə istəyirlər Şiə Əli obhavasını ayrı cür vursunlar, deyirlər ki, Şiə Əliyi farslar özlərindən yaradıb. İran da farsdır, farsla Ermənniyə gömə gedir. Ayılmaq lazımdır əziz millətim. <coughs> Hansı faydanı verib bu Turan layiqti bizə? Hey, qazımızı İsrail ilə Türkiyə sorur, neftimizi sorurlar. Hansı faydası var? Hələ biz danışacağıq çıxışımızın axırındakı. İsrail və Türkiyə burdan, bu Yaxın Şərqdən qərbin cinsi, qadınlar üzərində zorakçılıq və fahişəliyin üzr istirirəm yayılmasında bir nömrəli Ə, Türkiyənin İsrail vasitədədir burda. İndi diqqət eləyin əzizlər. Bunların bu Talish Riyallar qurumunun maddələrinin içərisində məzhəbdən söz yoxdur ki, hər şeyinə toxunublar. Məişətinə, mədəniyyətinə, musiqi falan basmaçan. Demokratiya sözünü atıblar ortaya. Amma bir də nə məzhəb məsələsinə toxunmayıblar ha. Belə bu necəki bu maddələrdə digər bəzi unsurlara üstünlük veriblər 19 dənə yerdə gəlsinlər desinlər ki, məzhəb də mühümdür. Dəyimiz kimi 1 ona görə ki, Talış qardaşlarımız əksərən Şiə idilər və potensial xəterdilər İsrailin yerləşdirdiyi bu hakimiyyətə. Və diqqət edin. Burda Əli Kərimli və digərləri Milli Şuranın üzvləri Əli İnsanov da orada var. Türkmən, Türkmən diyenlər istirahat edirlər ha. Çünki bilirsiz, yenə də deyirəm, dəfələrlə qeyd etmişik. Müxalifət onlardan da xətərlidir. Çünki bunlar demokratik zehni kim imtahan olunub, sınanıb 200 il Qərbdə nəticə verməyib, əksinə nəticələr verib. Qərb iqtisadi, mədəni, hər bir baxımdan onun nəticələrini yığışdıra bilmirlər. Siyasi baxımdan onun nəticələrini Mənim bir nəticələrini təmizləməyə çalışdıqları halda, Qərbin cemaati hər gün mitinq elədikləri halda, etiraz elədikləri halda, həmin hokkaları gətirib Şərqdə turan proyekti adı altında müxalifət kimi görünən qüvvələrlə istilərlər yayalar. Həmin Əli Kərimlinin mən çıxışlarına baxmışam, bəzilərini izləmişəm. Biz demokratik və tolerant, həqiqi demokratik dövlət. Yadınıza gəlir demişdim, pərdə arxası əlləri və onların mədəniyyətini Azərbaycandan götürmək lazımdı. Bu hakimiyyət getdi, o birisi gələcək, yaxşı olmayacaq. O yenə də demokratik adı ilə gəlir Allahdır səni. Demokratiyanı zehinlərdə gözəl bir məfhum kimi cilvləndiriblər, əz dostlar. Əli Cərimli çıxışında deyirdi, qeyd edirdi. Biz ə, demokratiya həqiqi demokratiya hamının bərabər haqqı olsun. Yəni dini hakimiyyət olmayacaq, o da deyirdi, dini hakimiyyət olmayacaq. Dünyanı yəni, nə hə, dəfələrlə demişik Allahın göndərdiyi həyat tərzi kökümüz. Əslən ona bağlıdır hər şey. Yəni necə ki Qərbdə sekularlaşdırma insanın dünya yaşayışı fərdi və ictimai formada öz kökündən Allahından qırılıb yaşamalıdır. Həmin layihəti bir-bə bir bəbir, Turan layihəsi adı altında Əli Kərimli və Cəmil Həsənov və digərləri Milli Şura adı altında həqiqət adalet partiyası adı altında ümumiliklə müxalifət partiyası adı altında işləyirlər. Bunlar da bu gün Talış eee dəvlətimizi yalları birliyini yaradırlar. Niyə görə məzhəb adı çəkmirlər dedik ona görə ki, əslən həm məzhəb baxımından, həm də keçmiş tarixi baxımından İran İslam Cumhuriyyətinə bağlıdılar. Gədin Talışların əgər indi, inşallah bu barədə də söhbətimiz olacaq onsuz da. Qondarma respublikalar söz vermişsiz sizə. Azərbaycan Respublikası deyə bir şey yox idi. Əli Kərimli və onun kimiləri o turan layihətin izradsılar ki, onun başında bu gün ağsaqqal qoyublar Ərdoğanı. Ərdoğanı bunu da görməmişik ki, Ərdoğan çıxıb-çıxışlarında deyir Şiə-lərin 3 dənə pis xüsusiyyəti var. Biri taqiyyədir, biri yalançılıqdır. Bundan ota, şiə o Şiə bilirsiz hansı məfhumdur? Əlinin arxasında deyənən. O Əlinin ki, Allah buyurur, peyğəmbər buyurur ki, "Əli yum ma'lhaq" ولا حق مع علي اما علي حقladı حق aliladı حق peygamber amara buyurur çe amar məndən sonra gördün hamı bir tərəfə gedir ali bir tərəfə bilki Allahın yoludur ali nin dalıca get Allah üçün sayı fərq eləmir Allah bir mil ilə ordunu qırar bir ordunu ortadan aparar çünki hər şeyin əsli özüdür düşmənlər belə onun, onun xalq etdiyiydi. Ondanddılar. Onun verdiyi qudratla düşmənçili gedirlər. Bir şeyləri yoxdur. Bax buna görə də birincisi Talış həssas yerimizdir. İstəmlər ki, birbaşa məzhəb adları çəksinlər, biraz şübhə yaransın. Caha birdən məzhəb adı ilə Talışların məzhəbini dəyişərlər. Amma ikinci meto, ikinci səbəbdə elə budur ki, məzhəb adı olmadan Talış kukhunası, Talış mətbəxi, Talış tarixi, Talış heykəltəraşlığı, musiqi filan, rəqs. Talış qardaşlarımızda bu ağ bu havada var ha. Adətən anə üzrə olsa belə, məzhəbli olmasa da belə bəzi yerlərində, mən bilirəm, o lütləri çox buraxmaq yoxdur onlarda içəri. Hökuməti saxlayan dəstələrdən biri olan meymun show biznesçiləri çox buraxmırlar o Talışlara. Amma nə hansı layihədən gəlirlər? Talış sənin özünün musiqün. Talış sənin özünün mədəniyyətün. Talışlıq təəssübünü istəyirlər, qaldırarlar. 91-ci ildə zahiri müstəqillik yalandan da olsa əldə elə, eləyən vaxtda, Sovet vaxtında bəzi oradan bir yana neçə nəfər bəzi Talış əzizlərimizi dövlət incidir. Dövlət incidmir, İsrail incidir. Bilirsiniz niyə? Çünki Elçibəy o vaxt o Manaqua adı ilə gəldi Türk Allahı. Allahı qoydu bu tərəfə Türk, Pan-Türkiyçizmin dalıza getdi. Ölkəni xarabə qoydu Elçibəy. Deyir, İran mənə kömək istəd, etmək istədi. Türkiyədən mən istədim 200 milyon qardaşlarım vermədi, amma yenə mən qardaşlarımın dalıcıyım. Millətimizi zələl günə qoydu 30 ildir. Həmin Elçibəyin o Elçibəydən başlayan Pan-Türkiyçizm siyasəti ilə Talış qardaşlarımızı o vaxtdan bəri sıxışdırırlar. Niyə? Çünki İran'a yaxındı. Çünki Şiəliyi məsələsi var. Amma Türkiyə indi dedim də Erdoğan'ın sözləri. Türkiyənin müxtəlif zamanlarda müxtəlif başvəzfəlləri Şiələri təhqir etmirlər. Şiə ənsanın əhəqqi məsəhibidir, həqiqi, həqiqi insanlıqıdır. Dünyada olan milliyyət fərq etməz cənnət qadığı. Bu dünyada üzr istəyən meymun da müxtəlif coğrafi ərazilərə uyğun çoğalır. Yəni coğrafi ərazidə çoxalmaq genetik bir az yaxınlıq, yəni milliyyət əgər bizim şəxsiyyətimizə hərləliyirdisə, onda belə bu günsər pan türklər o qədər çaresiz qalıb ki, sabah çıxardacaqlar pan türk meymunlar. Bax Elçibəy'dən başlayan mübarizə incitdilər, tələşləri həmişə incidirlər və təəssüblərini oyadırlar bir neçə illərdir. İndi bilirlər buların qeyrət damarı var tələş qardaşlarımızın. Necə gilsinlər? Bu şeytanlar Cəlib birbaşa Talışlara deyə bilər. İran tərəfə, Şii Əli tərəfə baxma. Türk ol, PanTürk ol. Çıqıqıqdılar PanTürkizmə qarşı. Neynə mələdildilər Talış? Talışın mədəniyyətini gör. Bax bu Talış Ziyalılar Birliyi. Görürsüz məzhəb adı da ona görə çəkmir. Dedim, bir ona görə ki Şii Əli qabarıqdır orada ki bilinər birdən deyirlər məsəl. İkincisi də ona görə ki bilinmədən cinsinlər. Turan layihəsini orada İsrailərlər. Odurmən dəfələrlə deyirəm az dostlar. Allah ömür verər, mən də yaşayaram, siz də yaşayarsınız görərsiz. Çox az qalıb sonlarına. Çox az qalıb inanın, digər çıxışlarımız var ki, hazırlamışıq. İsrailin artıq özüncə rəsmi nümayəndələri deyir ki, sadəcə zaman gözləyiriknə bax məhv olacaq. Bu heç. Amma mən də dünyada olmasam, sizlər görərsiz. Turan layihəsi Azərbaycanın başına 1 nömrəli oynatan layihədir. Çünki düşmənin gizdənməsinə səbəb olur. Bilirsə düşmən zahirdə olanda bilirsən kimlənd döyüşürsən. Amma düşmən pərdə arxasında olanda bilmirsən hardan zərbəni vuracaq. Bax mədəniyyət formalaşdırırlar. Demokratiya nə? Əli Kərimlinin dediyi demokratiya. Homoseksuallar da adam olacaq. Nə bilim. Yəni Yenə də dünya şeytanın dünyəvi hakimiyyətinin altında olacaq. Allah da onun altında olacaq, digərləri də. Digər şeytanlar da onun altında olacaq. Bir şeytan olacaq. Siyonistin planı. Çi pantürkizm adıyla Azərbaycanda icra edilir. Mən onlara, o moxalifətə sualım var. Bir dənə, bir dənə əzizlərimizə də sualım var. Xahiş edirəm vicdanımıza müraciət edək, məntiqimizə baxaq. İnsan cəmiyyətini ən gözəl, ən gözəl həm elm baxımından, həm ədalət baxımından, həm qüdrət baxımından kim idarə etməyə layiqdir? Siyonist şeytan rejiminin turan layihəsinin icrası ilə ədaləti riayət etməyə olan hər hansı bir cəmiyyətdə. Çünki bunlar hamısı İmam Zaman hakimiyyətinə qarşı qurulub. Yoxsa yaradan ədalət və elmlə hikmət baxımından idarə edə bilər. Yaradan ha zarafat deyil. Bu turancıların da ağlı başında deyil. Bunlar elə bilirlər ki, rejim, elə sionist rejim bularını elə qara qaşını da gözün arxı. Həmin Türkiyə hökumətidir ha. Dünə lənət oxuduğuna bu günlər gedib əlindən öpür. Birləşmiş Ərəb Əmniyətləri olsun və digərləri Ərəbistan olsun, İsrail olsun. Yəni millətimiz bunu da görmür. Yaxşı, bizim tərəfləri bu müqavimət cəbhəsinin medialarını sizi qoymadılar. Qardaş, görmürsən YouTube, YouTube-un özündə də görmürsən ki, dünən nar Erdoğan deyir ki, filancəs, ey filancəs bu günənəm ey filancəs, ey İsrail dediyinə gedib yıxılıb deyir mən səninlə qardaş olmaq istəyirəm. Hə? Sonra gördü etirazlar var, tez Çavuşoğlu çıxıb deyir ki, Fələstin bahasına bizim İsrail ilə dostdur. Necə dostluğun yoxdur sənin Fələstin bahasına. Bir nömrəli konkret düşməndir. Sən kimin başını alladırsan? Əziz dostlar, oyaq olaq Talış layihəsi ilə Talış ziyarələri birliyi adı ilə müxalifat adında olan çürümüş demokratiya təmsilçiləri xalqımızın 30 ildə umsuz da halı alınıb. Cəlib xarab eləməsinlər. Baxın, Talış çox həssas yerdir. Talışlar istəyirlər ki, yavaş-yavaş mədəniyyət formalaşdıra və musiqi filan biz bəxtəlidikdə Talışlarımızda hətta məzhəbi formada olmasa mən təlışlarımızın bəzi yerlərinə xəbərimiz var, məsəllə gəldik. Orda müvənnilərin bəzi konsertləri olub ki, daşa bası bunlar. Kişinin ruhu yası qalıb. İndi görsən musiqi, teatrlar falan. Amma nə ilə? Sən təlışsan. Talış musiqisi falan. Vaxt belə belə, belə belə, belə belə dəfələrlə demişik, insanın qeyrətini əlindən alırlar. Niyə tamam müasir quldarlığ? Siz çünki bilirsiniz niyə? Onlar bilirlər ki, Azərbaycanda istəsələr müasir quldarlığ sistemini yeritsinlər. Əsas maneə yerləri mən sizə deyirəm, yaddaza qalsın. Gəncə və Talışdır. Nardaran idi ki, Nardaranı müəyyən qədər əl uzatdılar, amma sönmüş vulkandır. Nardaran bunların başını oynatacaq Allahın izni ilə. Və biz müqavimət olaraq Allahın izni ilə Allah buyurur nə çox sayda az görünənlər, çox sayda çox görünənlərin başına oyun açıblar, qələbə çalıblar. Bir lin olamın sahibi Allahdır. Bunların başına oyunansa zey. Və Allahın dedim yadınıza gəlir, bir söhbət etmişdik. Düşmənlərin batilin ortaya çıxması və batilin məğlub etməsi üçün bir neçə metodikası var. Biri Allah yamuc edir bir başa, ya möminləri zirəç edir, ya da düşmənlərin özünə əhməq eləyir. Əhməqdilər. Bəli, əziz dostlar və e, 2030 təhsil sənədi var. Ümumilikdə sənəd var. Həm iqtisadiyyat, həm təhsil falan bir proqram var 2030 sənədi. FATF 2015-ci ildən qərar qəbul etdiriblər. İran və bir neçə barmaqla sayılan ölkələrdən kənar hamı qəbul eləyib. İran məxsusən onun təhsil bölməsini heç qəbul etmir. O sənəd barəsində bir çəkilişimiz olacaq. Bu o sənə 2015-dən 30-a qədər ki, dünya hüquq birliyi Dünya ölkələri buna üzv olsunlar, vəzifə götürsünlər, falan-falan iqtisadi, mədəni, bütün bu da hardan idarə olunacaq? Biz yadıza gəlir demişdik, Amerikan fikr otağı olan Avropadan. Avropadan, yenə Avropa ağalıq eləmək istəyir. Necə? Siyonist rejiminin təhsil və digər proqramlarını dünyanı idarə etmək üçün dünya xalqları 2030 sistemi. Xüsusən təhsil bölməsində çox xarab işləri var. Bu 2030 sistemi çərçivəsində görülən işlərdəndir bu Talış Ziyalıları Birliyi. Ki yenə də deyirəm, Pərdələmə adı ilə Turan layihəsi. Və hətta indi Talışlarımızda Talış qardaşlarımızın çərçivəsində bu mədəniyyəti formalaşdırırlar. Orda belə demirlər ki, Turan layihəsi ilə gəlirik. Amma oyaq olsun Talış əzizlərimiz. Bizim vəzifəmiz nədir, əziz dostlar? İndi mən sizə bir söz deyim. Sabah İran şəbəkələri, İran'a bağlı olan kanallar, verilişlər E, talış zonamızda kəsilsə, Türkiyə şəbəkələri gücləndirilsə, Səudiyyə Ərəbistanının Azərbaycanca verlişləri, Azerbaijan International güclənsə, Gəncədə və Talış zonasında heç də təəccüb etməyin. Bilin, bu layihəti icra edən Əli Kərimli və digərləri kim var? Turan layihətin Talışlar, Talış qardaşlarımızın çərilsində bunlar İsrail və Türkiyə bağlı qüvvələrdir. Türkiyə və İsrail bayaq çıxışımızın əvvəlində söz verdiyi qeyd edirik. İsrail özü bir neçə il bundan öncə özünün rəsmi bəyanatı, dedim baxın, İsrailin öz dünyaya hər il 3000 İsrayeldən üzr istirən pozğun qadın ixrac olunur. Türkiyəçi İsrail ilə bir yerdə İsrail kimi bir çox bəzi ölkələr kimi qanuniləşdiriblər üzr istəndən fayşalar evini. Sənin kökün və dünyada olan hər şeyin kökü Bir həqiqət olan yaradan Allah deyilmi? Allahın təcəllisi olan insan surətində olan nümayəndə səni idarə etmə məblidirmi? Həm mənəvi, həm maddi baxımdan, həm fərdi və həm ictimai rifahiyyətə çatısan? Talış, Cənzə və digər yerlərimiz ki, saydıq, bunlar həssas yerdir. Xəbərdarlıq edirəm yəzi dostlar. Nə yəni deyirik? Bu telekanalları da görəcəksiniz. Və yavaş-yavaş bəzi nöqtələrdə artıq ə e, baxacaqsınız görəcəksiniz. Baxın, mən izləyirəm Azərbaycanda bəzi seriallar çəkirlər. Türk sözləri çoxaldırlar, türk musiqiləri ilə gedir. Hamsı mədəniyyət formalaşdırır. Mübarizə aparmaq lazımdır. Əziz rəhbərimiz Xanneyğa buyurur ki, Allah hifzeləsin. Mən iç gündən qabaq yenə çıxışına baxdım onun. Bu gün artıq yadıza gəlir dəfələrlə biz də bunu qeyd etmişik. Artıq gücləri hər yerdən əlləri üzülüb iqtisadi, siyasi, hərbi Bir də nam media vasitələrində qara-qara fikirlər yayırlar. Həqiqi İmamı Zaman dövlətinin zəminəsini yaratmaq istəyən qüvvələr müqaviməti qara göstərmək istəyirlər. Amma bunu da müxtəlif layihələrlə edirlər. Yadınıza gəlir demişdi son Qarabağ döyüşlərindəki vəhabilər çoxalacaq. Baxın, mən bəzi əzizlərdən xəbər aldım, vəhabilər çoxalır. O vəhabilər bilirsiniz hardan gəlib, çox köküyü. Hey, Qarabağ döyüşlərində biz deyirdiciyik, özümüzü öldürürdük. Suriyadan gəlmə terrorçulardır ki, rəhmetli Hacı Qasım onları Suriyanı mə... artıq dövlətini, Suriya xalqını tamaman məğlub edib, o Daesh, İŞİD, Cəphətun Nusra və digərləri ələ alırdılara qan tökə-tökə. Hacı Qasım Süleymani getdi, Şiə ordusu ilə onların atasına ot vurdu. Ordan qalan Türkiyə cəbhəsində olan Türkiyədən pulunu da belə ala biləmiyən, Türkiyə onlara əhliyyət söz vermişdi. Ver... Türkiyə onlara əhliyyət verməyib, düzənəllə başladı. O durum bizim son çıxışımızda dedi. Azərbaycanın müdafiə naziri bura gələndə İranın e, ə, silahlı qüvvələrinin baş qərargah rəisi Muhammad Bagheri bizim müdafiə nazirə, Azərbaycan müdafiə nazirinə nə lər dedi? Görüş Azərbaycanla İranın arasındadır. Azərbaycan və İrandan söhbət getməli idi. Amma həm prezident rəisi, həm bu e, baş qərargah rəisi bizim müdafiə nazirliyinə götürüb İsraildən danışır. Götürüb həmin terrorçulardan danışır. Bu bilirsiz nə demək idi? Qasrara tərəflərimizdə dağlar var. Quba tərəfki Rusiyadan sərhəddə dərban tərəflərə yaxındılar. Dağlar var. Ələddə zonaları var. Bakıda da var bu vəhabilər. Bunlar potensial təhlükədir. Şiəli həm fikri, zehni baxımdan insanlar arasından ortadan getməlidir. Həm də necə? Həm də cismi baxımdan qırılan qoşunlandır ya xəstəliyi ilə ya vəhabinin əli ilə ya müxtəlif bir neçə ildən bir müharibəylə, qan tökməylə. Onu da sizə deyim ha. Bunların ömrünə çox az qalıb. Bunlar müxtəlif müxalifat adları ilə çürümüş demokratiya prinsipini Turan layihəsi çərçivəsində Azərbaycan da yuritməyə çalışırlar və ən həssas yerlərimizin belini sıxdırmaq istəyirlər. Gəncə və Talış. Ona görə bütün Azərbaycanımıza səsләнirəm. Dediğimiz kimi rəhbərimiz də buyurur, biz də qeyd etmişik dəfələrlə. Media vasitələrində zəng və döyüş, zehni döyüş, bu deyiləm döyüşdən, fiziki döyüşdən çox mühümdür. Bazardığınız qədər müqavimət zəfərinə köməgidən paylaşımlar çox aldım. Bəzi əzizlərimiz var, insanlarımızın arasında, xalqımızın arasındakı bunlara saman çopu olublar. Bunlar yapışa bilərlərdan hələki o qulullara amma zəif də olsa biraz bunlara nəfəs verirlər saman töpüyümin saman töpüyü olmayın bu düşmənlərin əlində sizləri Allah-a əmanət edirəm